Hərçənd ki, artıq Azərbaycanın şanlı ordusu Qarabağı azad edib, indi insanlarımızın bir arzusu var. Nə zaman Xocalıda Azərbaycan bayrağı dalğalanacaq? Nə zaman Xankəndində Azərbaycan bayrağı dalğalanacaq? Mən inanıram, eyni zamanda rəhbərlik etdiyim Milli Cəbhə Partiyası və burada dayanan bizim fəallarımız, üzvlərimiz, rəhbərlik inanır ki, çox keçməz Xocalıda Azərbaycan bayrağı dalğalanar və Xocalılar özlərinin dədə-baba yurdlarına qayıdar. Biz buna inanırıq və bunu həyata keçirəcəyik. Xocalı faciəsi unudula bilməz, unutmuruq və unutmayacağıq. Və Xocalı faciəsində, Xocalı soyqırımını törədənlərin də məhkəmə qarşısında cavab vermələrini gözləyirik, istəyirik və Allahdan da arzumuz budur ki, bunu burada dayanan bütün üzvlərimiz, bütün Azərbaycan xalqı görsün, şahidlik etsin ki, o xainlər, o canilər ədalət kürsüsündə oturur və cavab verir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin.